Bu il Azərbaycan iqtisadiyatında ümumi daxili məhsulun 1.9% artımı gözlənilir. Bu barədə Dünya Bankının hesabatında deyilir. Hesabata görə 2021-ci ildə Azərbaycanda iqtisadi fəallıq neftin qiyməti sabitləşdikcə artacaq. Bundan başqa ölkə iqtisadiyatının azad edilən ərazilərə yatırılan sərmayələr və çəkilən xərclərdən faydalanacağı gözlənilir. Gələni ilisə artım daha da sürətlənərək 4.5 faizə qədər yüksələcək. Ümumilikdə Cənubi Qafqaz regionunda pandemiya və münaqişələrlə bağlı problemlərin kəskinliyinin azalması, turizm fəaliyyətinin artması, eləcə də istehlakçı və sahibkarların etimadının bərpa olunması fonunda regionda 2.5 faiz səviyyəsində iqtisadi artım proqnozlaşdırılır.